Sumqayıtda hovuza tullanan kişi öldü. Hadisə Neptun istirahət mərkəzində baş verib. 35 yaşlı Elşad Füzuli oğlu Rəsulov hovuza tullanarkən boynunu qırılıb. O hadisə yerindəcə ölüb. Fakt araşdırılır. Gömrük xidməti general-mayoru İsmail Ələkbərov vəfat edib. O ötən gün uzun sürən xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, General Dövlət Gömrük Komitəsinin Baş Gömrük Müavizə Xidmətinin rəisi vəzifəsində çalışıb. O 2022-ci ilin iyul ayında DGK sədri, Gömrük Xidməti General Leytenantı Şahin Bağirovun imzaladığı əmri əsasən təqaüdə göndərildi.